Əvvəla hər birinizi salamlayıram. Bu gün sizlərə Möcüzə adlı kitabı tanıtmaq istəyirəm. Bu kitab Raquel Palacios-nun Möcüzə adlı kitabıdır və ilk roman əsəridir. Bu kitabın əsas məzmunu əsas baş qəhrəmanı Avqust adlı fiziki xəstəliyi olan bir uşaqdan söhbət gedir. Kitabın əsas məzmununu danışsam sizə, kitabda əsasən söhbət fiziki uşaqlara qarşı hörmətdən və yaxud da ki, uşaqların onlara qarşı necə davrandıqlarından söhbət gedir. Kitabı özünüz oxuduqca onun haqqında məlumatı əldə edəcəksiniz. Mən sizə kitabın əsas məqsədini danışmaq istəyirəm. Kitabın əsas məqsədi fiziki xəstəliyi olan uşaqlarla necə davranmaq lazım olduğu, əsasən də onlarla münasibətimizi necə qurmağımızdan söhbət gedir. Həmin o uşaqlarla münasibətimizi elə qurmalıyıq ki, uşaqlar əsasən özlərini rahat hiss etsinlər. Və burada da Avqust ilk dəfə məktəbə başlayır. 5-ci sinifə getməyinə baxmayaraq ilk dəfə məktəbə başlayır. Anası ona evdə öz tədrisini keçmişdi bəzi mövzularda və 5-ci sinifə də artıq məktəb üzrə başlamışdı. Sinifdə ilk günlərində, sinifin ilk aylarında, məktəbin ilk aylarında uşaqlar ona biraz pis davranırdılar. Yəni onu qəbul etmirdilər. Hər insan onu, hər şagird, müəllim onu gördükcə biraz pis təsir edirdi. Yəni öyrəşməmişdi onun üzərinə. Və zaman keçdikcə uşaqlar artıq ona öyrəşməyə başlayır. Artıq onlarla zarafat etmirlər. Yəni onu ələ sarmırlar, belə deyək. Və zaman keçir, ilin axırında artıq bir tədbir olur. Hər il uşaqlarla keçirdiyimiz tədbirlərdən biri olur. Və orada da uşaqlar yenə başqa məktəbin uşaqları Avqustu təkləyirlər və orada da artıq onun sinif yoldaşları ona kömək edirlər və beləliklə kitabın əsas məzmununu sizə danışdım. Oxuduqca artıq siz özünüz də məlumat toplayacaqsınız kitab haqqında. Dinlədiyiniz üçün təşəkkür edirəm.